Salam istəyir tamaşaçılar, hər birinizin yeni 2017-ci ilinizi təbrik edirəm. Yeni il başlayıb və çox adam yeni ildə yeni arzularla qədəm qoyub, ona görə bütün arzularınızın Allahın planına müvafiq arzularınızı təbii həyata keçməyinizi arzulayıram. Və yeni ildə bir çox adamlara bürçlərlə bağlı məlumatlar maraqlıdır. Özü haqqında proqnozları bilmək istəyir. Bürçlər dediyimiz astrologiya elmi adlanan və obyektiv elmin elmi həqiqət kimi qəbul etmədiyi bir sahə var. Astrologiya, bürçlər, nücum elmi. Bax, bugün bundan danışmaq istəyirik. Üçüncü gözün baxış bucağı ilə baxmaq istəyirik. Yəni, üçüncü göz bilirsiniz, bizim bəsirət gözümüzdür, dərakəmizin gözüdür. Və bu gözlə istəyirik bugün, bilək görək, bu astrologiya deyilən sahə həqiqi, məntiqi və elmi əsaslara malikdirmi? Və biz buna inanmalıyıqmı? Məncə bu suallara cavab tapmaq istəyən insanlar, tamaşaçılarımız var. Bu münasibətlə, üçüncü gözlə baxmağa bizə kömək edəcək insanları dəvət eləmiş studiyamıza, onları ekspertlərimizə diqqətli təqdim edeyim. İlk növbədə onu söyleyeyim ki, bugün bir qədər ənəmimizi pozmuşuq. Yəni, sırf üç aspektdən yox, biraz geniş, daha geniş aspektdən baxmaq istəyirik. Yəni, hər zaman biz bioloji, sosial və psixoloji aspektdən baxardıq. İndi daha çox psixososial yalnız aspektdən baxacaq. Çünki astrologiya bir elm sahəsi kimi özünü təqdim edir. Ona görə bu sahənin mütəxəssislərinə də bugün ən azı bir ya iki mütəxəssis üstünlük vermişik. Gəlin onları, yəni bugünkü ekspertlər dediyim kimi, hansı ki bu mövzuda danışacaqlar, diqqətinizə dediyim təqdim edeyim. İlk olaraq bizim ilahiyyatçımız, bizim daimi ekspertimiz Hacı Şahini təqdim edeyim. Hacı, hoş geldiniz. Bürçlərə münasibəti şəxsən mənə maraqlı olan bizim dəyərli müğənnimiz Mətanət xanım Məsədova buradadır. Sayın Mətanət, hoş gəlmişsiniz də. O, bizim üçün bugün yaradıcı insanət sahəsində adamlarını təmsil edir bugünkü verişimizdə. Və digər maraqlı qonağımız var. Niyə maraqlı? Çünki Azərbaycanda ilahilər oxuyan musiqiçilərimiz azdır. Profesional ilahilər ifaçısıdır. Samir Salam qonağımız. Xoş gəlmişsiniz. Dediyim kimi, bürçlərdən astrologiyanı danışır. Təbii bu mənada mən düşündüm ki, bu sahəni ən yaxşı təqdim edəcək biləcək bir insan Vedik astrologiya, daha qədim tarixi olan astrologiyanın təmsilçisi olsun. Vedik astrologiya mütəxəssisi Şahin Cəfərov qonağımız. Xoş gəlmişsiniz sizə. Astrologiya dedisə astronomiyada demək lazım. Çünki elmi baxış astrologiyada deyil, müasir dövrdə astronomiyadadır. Ona görə astronomiyanın təmsilçisi var studiyamızda. Deməli, Şamaxı astronomiya rəsadxanasından elmi işçi astronom Əminə Hümbətova qonağımızdır. Əminə xanım, xoş gəlmişsiniz. Bir də şəxsən tanıdığım və biliklərinə həmişə hörmətlə yanaşdığım bir insan da buradadır. Mən psixoterapeutam, amma o psixoloq və parapsixoloqdur. Yəni, öz sahəsini daha dərin elmi əsaslarla təmsil etməyə çalışır. Həmişə Zahid Budaqlı qonağımızdır, parapsixoloq. Bizi alqışlayan gənclər də təqdim edeyim, özləri bir dağışlasınlar özlərini. 5 nömrəli peşə məktəbindən və Bakı Dövlət Universitetindən tələbələrimiz var. Gəl, özünüzü bir alqışlayın. Əvvəlcə, bizim ənənəmiz var, onu pozmayacağım. Auditoriyadan başlayıram, adətən biz sual-cavaba söhbətə, çünki onların fikri bizi əslində yönəltməlidir. Ona görə sual verəcəm, gənclərimiz də var burada, müxtəlif yaş nümayəndələr var. Görək, bu bürçlərlə bağlı proqnozlara inanırsınızmı? Daha sadə, bürçlərə inanırsınızmı? Astrologiya ilə bağlı fikriniz nədir? Buyurun, kimin fikri varsa deyin. 5 nömrəli Bakı Peşə Məktəbi, Necafova, Fidan. Bürçlərə inanıram. Niyə inanırsan, qızım? Niyə? Çünki, məsələn, belə, xərçəng bürcünün doğulan insanlar, yəni onların hamısının bürcləri eyni olur. Yəni, xasiyyətləri mi eyni olur deyirsiniz? Necə? Xasiyyətləri eyni olur. Xasiyyətləri, yəni ki, eyni olur. Məsələn, şir bürcü də, yəni ümumilikdə eyni olur. Ona görə inanıram. Hə, sənin şəxsi müşahidənə görə inanırsan da? Bəli. Başqalarının fikirləri yox, öz şəxsi müşahidən. Bəli. Aydın, maraqlıdır. Buyur. Bakı Dövlət Universiteti Jurnalistika Fakültəsi, 1-ci kurs İbrahim Velbrus. Mən inanmıram bürçlərə, çünki... Məntiqini buyur, paylaş. Məntiq, belə bir səbəb deyə bilərəm ki, bürç insanın həyat proqnozunu verə bilməz. Sən heç vaxt baxmamısan? Xeyr. Məsələn, açıb bu verilişlərdə olsun, dövrə mətbuatda olsun, özün hansı bürcü altında doğulmuşsan sən? Özüm qız bürcü. Qız bürcü altında doğulmuşsan. Bəs deyirsən, inanmıram, nəcə maraqlanmışsan qız bürcü ilə? Yəni, haradan bilirsən ki, sən qız bürcü altında doğulmuşsan, əgər maraqlanmamışsan? Evdəkilər elə deyib də, yəni... Evdəkilər deyib sənə. Və başqa yerdən aldığım məlumatlar. Amma inanmırsan. Daha doğrusu, həyatını bundan proqnozlaşdırmışsın. Xeyr, heç vaxt elə bir düşüncəyə sahib olmamışam. Aydındır. Başqa fikir olan var deyəsən. Buyurun. 5 nömrəli Bakı Peşə Məktəbi Maris Huliyev.
Mənim fikrimcə, yəni bu bürclərə inanıram, amma sadəcə olaraq yəni bürclərin bəzi xasiyyətlərinə inanıram. Məsələn, qız bürcü, mən qardaşlı qız bürcündəndir məndə. Qız bürcündə məsələn bəzi xasiyyətlər var ki, ailə canlı olur, yəni istiqanlı olur. Yəni bunlar var, yəni hər kəsən bu özündə hər bürc yəni özündə bu. Yaxşı, burada hansı gənc kişi xeylağından, kişi xeylağı sayıram. Hər birinizi təbii gənc olaraq bizim o oğlanlarımızı, kişilərimizi soruşsam ki, sən yaxşı ailə başçısı deyilsən. Hər bir deyəcək, mən yaxşı ailə başçısıyam, başçısı olaram daha doğrusu. Necə fikirləşsən? Onda onlara da qız bürcünü adı eləyək. Yox, xeyr, yəni hər bürcün öz xasiyyəti var da. Aydın. Mən xasiyyəti yəni inanıram, amma ki, qaldı ki, məsələn, proqnoz verirlər ki, bu həftə mənim başıma yəni gələn hadisəni deyirəm, hər dəfə də sınamışam bunu. Bəli. Yəni Allahdan başqa heç kim yəni proqnoz verə bilməz. Çox sağ olun, bir zaman olan fikir var. Siz hanım, 5 nömrəli Bakı Peşə Məktəbi, Babayev Məhəmməd Bağır. Mən düzü bürclərə inanıram, amma tam inanmıram. 20%, 30% inanıram. Amma mənim fikrimcə hər şey Allahın əlindədir, yəni. Bürclər sadəcə proqnozdur. Bəs siz səhv də çıxıb məndə, yoxlamışam. Çoxsu səhv çıxıbdır, yəni məndə. Hətta bir-iki dostumu yoxlamışam bu barədə, onlarda da səhv çıxıbdır. Aydın. Başqa kimdə belə bir təəssürat var ki, məsələn, bürclər yazılan hansısa bir yazışı oturur, özünə uydurur. Elə bir fikir var mı sizin aradan hansısa birinizi? Var mı elə fikir olan? Buyur kızım, buyur. Bakı Dövlət Universiteti, 2-ci kurs, Fizika Fakültəsi, Rüstəm Ubamina. Mən gündü bürclərə yox, bürclərin xarakterikasına çox inanıram. Ha, yəni proqnozlara yox, xarakterikasına. Xarakterikasına, bəli. Proqnozlar, çünki məsələn, hər bir insan eyni gündə eyni şey ola bilməz axı. Ona görə də xarakterikaya çox inanıram. Yəni bu bürcün təmsilində olan insanlar necədirsə, ona inanıram, amma gündəyə yox. Mən istəyirəm onda bir misal verim və keçəm ekspertlərimizə. Kim bürclərlə həyatını proqnozlaşdırırsa, az da olsa, nə baxsa, buna baxıbsa əlini qaldırsın. Xahişəm, səmimi olaq. Cəmi, auditoriya heç, mən belə başa düşdüm, 15% deyil. Kobud hesablasaq. Kim ümumiyyətlə inanmır bu proqnozlara? Proqnozlara kim inanmır? Aha. Auditoriyanın çox hissəsi proqnozlara inanmır. Çox sağ olun. Minnətdaram. Maraqlı mənzərə alınırıq. Auditoriyamız gənclərimizdir. Onlar cəmiyyət təmsil edirlər. Müəyyən bir fikir ala bildik. Fikirləşək kiçik cəmiyyət oldu. Mən düşünürəm ki, Şamaxı astronomiya rəsədxanasından nümayəndədən başlaya bilərik. Sırf o anlamda ki, məsələn, mən belə bir misal deyəcəm. Gənc yaşlarımda, daha doğrusu tələbəli illərimdə, hələ qocalmamışam, tələbəli illərimdə oxuduğum bir kitab var idi. Bizim günün astronomiyası. Orada maraqlı məlumatlar var idi ki, bizim, məsəl üçün, günəş sistemi öz oxu ətrafında və spiralvari olaraq qalaktikanın ətrafına fırlanır. Qalaktikanın mərkəzi, qalaktikalar toplusu ilə birgə bir mərkəz ətrafına fırlanır və bütün mərkəzlər də kainatda bir mərkəz ətrafına fırlanır. Çox maraq, şəmsüz, şümüz anlayışı var Quranda, Qurandan çıxan, bir nevi, İslamdan çıxan. Bu məsələyə necə baxır? Yəni, astronomiya, astrologiya necə baxır? Yəni, bir mərkəzə cəzb olunan külli kainat, ola bilərmi ki, bir mərkəzdən də idarə olunur? Bir elm adamısınız da herhalde, elmişçisi, buyurun. Astronomiya və astrologiya fərqli sahələrdir. Aha, bəli. Çox adam eyni baxır, astronomiya deyəndə astrologiya düşünür, belə deyil. Və yaxud da astronomiyaya sanki bir falçılıq kimi baxırlar, bu da belə deyil. Astronomiya konkret olaraq kosmik tədqiqatlarla məşğul olan müstəqil bir elmdir. Bəli. Astrologiya amma akademik mətbuatda heç elm sayılmır batil inanc kimi. Qəbul edilir. Ateşpərəsliyə inanan, o inanca inanan insanlar daha çox sitayiş ediblər ulduza, aya, günəşə. Və Hindistanda da olub belə bunun kimi batıl inanclar. Amma belə deyək, o dövrdə insanlar tövhid inancına inanmalı idilər, amma ona inanmayıb belə deyək, yollarından sapıb bütlərə, güclərə, bəli, inanmağa başlayıblar. Aydın, bəs bir astronom, bir elm adamın Allaha inamı necə? Allaha inamı böyükdür. Yəni, bu da axı, Allahın varlığı da elmdən sübut olunan məsələ deyil. Çünki astronom teleskoplarla, müasir teleskoplarla tədqiqatlar aparır, işləyir, görür, bəlkə də heç kimin bilmədiyi şeyləri də bilə bilir. Kainat haqqında. Bəli. Və əlbəttə ki, bunun bir yaradanı var. Sizin şəxsi zübəyidir. Çünki mən bilimi görə akademik elm Allah haqqında fikir iləri sürmür. Ona görə sizin şəxsi fikrinizdə ki, Allah inamınız var, amma astronomi yerini astrologiyana ayırırsınız. Bəli. Çox sağ olun, minnətdarım. Mətənət xanım, mən xanımlardan başladım da. İstədim siz hər ikiniz əvvəlcə fikir deyəsiniz, amma astronomiya giriş olsun dedik. Sizin baxış bucağınız necədir? Mən bildiyimə görə müsahibələrin birinə deyəsən demişsiniz ki, nə vaxtsa qaraşıb,
falçılar sizi aldadıblar elə bil ki. Yeni verilişinizi salamlayıram. Allah uzun ömür verləsin. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirəm ki, məni dəvət etmişsiniz bu gözəl şəxsiyyətlərlə bir yerdə. Çox sağ olun. Hamını salamlayıram auditoriyamda. Yox, Qaraçı bir dəfə həyəli olub. O laf belə o cavan təzə-təzə oxuyan vaxtlarımda olub. Bu vaxtda siz danışmışsınız, mən o hər halda... Məni aldatmadı, başımı oyun açdı. Aha. Hə. Bir o qaldı ki, elə evdə mən qaldım. Hamısını gözüm baxa-baxa götürüb apardı. Yəni, o da... Təlqinlə. Bilirsiniz, mən bu faldı, bu baxmaqdır. Biz mən bu sualını evvel. Düşünmürsünüz ki, astrologiyada bu məqam var. Məsələn, astroloji proqnozları satıb var dövlətinizi, səksin yoxdur insanların əlini almaq istəyirlər şəklində. Bir spekulyasiya, avantura var bəlkə bu işdə. Ona görə soruşdum o falçı hekayəsini. Bu da falçılığın başqa növü deyilmi? Astrologiya. Necə fikirləşirsiniz? Hansı bir işlə altına doğulmuşsunuz? Belə klassik sual verim sizə. Su tökən, dolça. Dolça bürcü altına doğulmuşsunuz. Proqnozları maraqlanırsınız mı məsələn? Proqnoz, məsələn, radio desə inanmıram mən proqnoza. Bir var məqsədli axtarırsınız, bir də var məsələn radio kanal hansında proqnoz verirlər, onu diqqətlə qulaqsınız. Yox, proqnoza mən inanmıram, mən dəqiq fikrimi deyim sizə. Bəli. Amma hansı bürc altında dünyaya gələn bir insan, o bürclə bir xarakteri mən bilirəm ki, yəni... Mən məsəl üçün elə bürcülər var ki, o bürcülər altında dünyaya gələn insanlarla nə mənim danışığım alınır, nə çörək kəsə bilərəm o insanla, nə o insan üzr istəyirəm, mənim həyatıma yazılsa bir ömür sürə bilərəm. Yəni, bu da var. Amma gündəlik o bürcülər altında verilən proqnoza mən inanmıram, ona inanmıram. Amma mənə elə gəlir ki, mən onun dəfələrlə şahidi olmuşam. Düzdür, bizi yaradandan başqa yalandır. İlk öncə bizi xəlq eləyən Allah Taaladır. Amma hansı bürc altında doğulan insan o bürc, o xarakterlə uyğun gəlir. Həmişə mən bunu görmüşəm. Görmüşsünüz. Hə. Məsəl üçün, elə bürclər var, adlarını da deyə bilərəm ki, o bürclə mən heç vaxt iki addım da yol gedə bilmərəm. Qırğın qopacaq. Aydın. Hə, yəni belə şey. Çox minnətdarım bu fikirə qaydacaq. Siz bu məsələ necə baxırsınız, Aydın mənim? Astroloji proqnoz vermək, insanları təlqin etməyə, hansısa bir məqama kodlaşdırmaq deyil ki? Astrologiyanın hansı qədər bizə təsiri var? Fiziki səviyyədə, psixolojik və bizim potensial xarakter formalaşmamıza və gündəlik hava proqnozu kimi bizə energetik bir proqnoz məsələsinə baxa bilərik ki, bu ayda bu bürcün energetik proqnozu nədir? Və ona görə biz işimizi qurub, davranıb, psixoloji. Burada tutaq ki, bir mötəbər mənbə olmağını necə bilək bu məlumatı? Mötəbər mənbə... Hər bir qəzetin özünə borç bilir. Bir adam nətlə dəbiydi, arxa səhifəsini hamı çevirirdi, görək, bugün başıma nə gələcək? Elmi olaraq onu doğru verən, dəqiq verən, hesablayan yoxdur. Ona görə də biz nə ayırırıq? Bunu inkarda etmirik. Çünki bu bizim fiziki, psixoloji, həyatımıza, fiziki bədənimizə təsir edir. Fizikanın qanunlarıdır. Hər hansı bir ulduz, bu necə insanda, bürçülər nədir, necə yaranır, onu bir az da dərinə irəli getmək istəyirəm. Bürcün altında doğulan insanın xarakteri nə cür formalaşır və o bürç ona hansı şəkildə təsir edir. İnsan ana bətindən olub, ana bətindən ayrılan anda, həmin anda öz bədəninin bioritmi işə düşən vaxtı, həmin andakı, o yerdəki o ulduzlar sisteminin enerji dalğalarının cəbri cəmi müəyyən bir tezlikdə olur. Və o tezlik, o energetik vücudu o titrəşimlə, vibrasiya ilə impulsla işlətməyə başlayır. Və o impuls insan birinci beyninin formalaşmasına təsir göstərir. Ona uyğun onu çalışdırır. Yəni, deyirsiniz ki, bir sözlə, mən istəyirəm biraz bunu konkretləşdirək ki, bir sözlə, ulduzlar insana bioenergetik təsir edir. Yəni, bu dizilişdə bir elektromagnit təsirindən doğansa bir magnetik təsir ola bilərdir. Bioenergetik və psixolojik xarakterik təsiri. Yəni, o təsir də gün həyatı boyunca davam edir, elə mi? O dəyişir, davamlı energetika dəyişir bizim ətrafımızda, o da dəyişir. O bizə talih yaza bilməz, o bizə hər hansı bir işimizi proqnozlaşdıra bilməz. Biz bura gəlməsəydik, burada ulduzlar bizi gətirib necə cəmləyə bilərdi? Yəni, biz hazırlaşmışıq, gəlmişik, əziyyət çəkmişik və bir nəticə olubdur. Yəni, nəticənin olması bizdən asılıdır, həyatımız bizdən asılıdır, qədər yazısı var, burada ilahiyyətçilər var. Qədər yazısının özünü biz çalışmasaq, yaşaya bilmərik. Samir bəyə bir sual verəcəm, bu sual bəni Hacı Şahinə dümanlaya bilərdim, amma Hacı Şahin üçün
bir farklı sual da var. Hazreti İsa Aleyhisselam'ın əhd-əhdiqdən gələn hekayəsi var da ki, onun doğuluşunu sabinlər mi görüb deyəsən? Ulduzlara görə müəyyənləşdiriblər ki, belə bir şəxs zat doğuldu qərbdə. Gedək onu tapaq. Necə fikirsən bəy? Bəlkə astrologiyada bir haqqı var. Mən bilirəm ki, kəskin negatif baxışınız var sizin. Yox. Yəni onlar iki nəfər o şərqdən gəldi qərbdə, o boyda minlərlə kilometr ki, filan kəs filan yerdə doğulub, bunu bizə ulduzlar deyir. Təbrik edirəm, mən də gözəl verişi, baxıram, izləyirəm verişinizi. Bu verişdən əvvəl onu qeyd edelim ki, həmişə radioda sizi izləmişəm. Çox sağ olun. Çox müsbət enerjiniz var, gözəl danışıq tərzi var. İnsanlara yaxşı müsbət avra ötürə bilirsiniz. Minnətdarım, təzimlər. Allah Taala insanın beynini elə yaralıb ki, yəni hələ də onu alimlər kəşf edib açıb çıxarda bilmir ortalığa ki, bu nə cür bir varlıqdır. Aha. İnsan həmişə düşündüyü kimi olur. Yəni insanlar həmişə nə cür düşünürlərsə, o cür də öz həyatları, qarşılarına çıxan hadisələr insanların düşüncəsindən asılıdır. Ona görə həmişə istər İslam dinimiz, istər böyüklərimiz, həmişə bizləri, axsaqqallarımız, həmişə bizləri müsbət düşünməyə, müsbət görməyə, müsbət baxmağa. İnsanlar həmişə gərək müsbət düşünsünlər, müsbət danışsınlar, müsbət görməyə başarsınlar. Bayaq dediyim məsələ necə? Yəni, o məsələyə inanırsınlar hikayəyə ki, iki nəfər şərqdən görür və İsa'nı dünyaya gətirən Məryəmin huzuruna gəlirlər. O şəxsə, o doğulan körpüyə səcdə edirlər hətta ulduzlara görə. Ulduzlar bizə belə deyirlər. İndi gəlir həmin o nücum elmi deyirlər də ona. O vaxt nücum elmi. Nücum elmi həqiqətən var. Yəni, nücum elmi var, digər elmlər kimi. O da özünə görə bir elmdir. Maraqlıdır. Sadəcə olaraq, nücum elmini digər elmlər necə ki, sapındırmaq olur, digər vasitələr belə deyək də istifadə eləmək olur. O cür nədən də nücum elmdən də digər vasitələr kimi istifadə edirlər. Bugün də var o cür adamlar görürük. İnsanların maddiyyatı ilə, mənəviyyatı ilə oynayırlar, insanların həyatlarını formalaşdırırlar, insanları özlərində belə deyək də bir qazanc mənbəyi kimi daim insanları öz çevrələrində saxlamağı bacaran insanlar var. O da onun həmin o elmdən, istənilən elm, tək nücum elmi deyil, istənilən elmdən belə deyək də əyri tərəfə istifadə edib insanları çaşdırmaq olar. Amma həmin o İsa əleyhissalamın doğuluş məsələsi tək İsa əleyhissalam deyil. Digər peyğəmbərlər, hətta bizim peyğəmbər əleyhissalatu vəssalam haqqında da qabaqcadan xəbər vermişdilər. Mən sizdən bir süjet təqdim edirəm. Sonra hər iki Şahin bəyə suallarım olacaq. Amma süjetə əvvəlcə verək, bir balaca informativ, informasiya daşıyan süjetimizdir. Əməkdaşlarımız hazırlayır, onun diqqət kəsilək, sonra söhbətimiz davam edək. Bürc kəlməsi ərəb dilində ulduz deməkdir. Bürc sözünə eyni zamanda Qurani kərimdə də rast gəlirik. Belə ki, Quranın 85-ci surəsinin ilk ayəsi belədir. And olsun o bürclərlə dolu göyə. Bu mövzu çox müəmmalıdır. Yaranma kökü eramızdan əvvəl 8-ci əsrdə formalaşıb. Tarixi mənbələrə görə bürclərin kökü Yunanıstana və Mesopotamiyaya dayanır. Bürc, astronomik olaraq göy üzündə yerləşən 12 ulduz qrupuna verilən addır. Qədimdə insanlar ulduz topasını bürc adlandırmışlar. Bürclərin adlandırılması səmadakı ulduzların insanlar tərəfindən xəyali xətlərlə birləşdirilməsindən ortaya çıxıb. Bürclər qurşağını 12 parçaya Babillər bölmüşlər. Amma səmadakı ulduzları formalaşdırmaq və tanrılarla qaynaşdırmaq miladdan əvvəl 4000-ci illərə, Şumillərə qədər gedib çıxır. Zodiak bürclərinə təbiətdə olan heyvanların surətləri daxil edilib. Çox maraqlıdır ki, səmada müxtəlif heyvan formalı ulduz yığınından tərtib olunmuş zodiak bürcləri demək olar ki, dünyanın hər tərəfində eyni vaxtda peyda olub. Praktiki olaraq zodiak bürclərindən qədim Çində, Amerika hindularında belə eyni vaxtda istifadə olunmağa başlayıb. Müasir dövrümüzdə də zodiaklara maraq göstərən kifayət qədər insan var. Tanış olduqda ilk öncə qarşındakının bürcünü soruşan insanlara da az rast gəlmirik. Amma əgər ulduzlar xarakterimizi, gələcək həyatımızı təyin edə bilirsə, niyə eyni bürcdən fərqli xarakterlərə rastlaşırıq? Həm də axı ruhumuz ulduzlardan daha əvvəl yaradılıb. Suallar yaranır ağlınızda. Bugün, üçüncü gözdə, bax bu suallara cavab tapacaqsınız. Çox sağ olun. Mən fikir verir, sujetdə Hindistan adı çəkilmədi, amma bu Hindistan məsələsini mən adı çəkəcəm. Qədim Hindistandan Veda bilikləri var və mən hər zaman şəxsi subyektiv kimi tamaşaçılara bunu açacağım. Vedik astroloji məlumatlara daha çox üstünlük verməyə düşünmüşəm. Çünki bir balaca daha çox məlumat yığma imkanları, tarix uzundur axı, 5000 il ən az tarix var. Ona görə Şahin Cəfərova, məhz Vedik astrologiya, Jyotişə adı qoyulan bu Vedik astrologiyanı təmsil edən Şahin Cəfərova sual verim. Şahin bəy, bu bürçlər ki var, dəbdə olan 12 bürç. Astrologiya ilə bundan mübarətdir? Əlifbanın hərflərini bilməyən
kitabı oxuya bilməz. Aha. Astrologiyadan, astronomiyadan danışırıqsa biz birinci bürcün nə olduğunu bilmək lazımdır. Aha. Bürc inanıram, inanmıram sizin inanmağınızdan, inanmamağınızdan asılı olmayaraq göydə o ulduzların toplusundan ibarətdir. O göydə var. O göydə bürclərin sayı çoxdur. Yəni xəyalı xətlərlə biz birləşdiririk, müəyyən bir fəzadır. Müəyyən bir otaqdır deyərik də belə. Onların yalnız 12-sini götürürlər. Qalanlarını nəzərə almırlar. O 12-sini götürürlər ki, onların günəşin ekliptikasında şey var, əksi. Günəşin trayektoriyasının üstünə düşür. Onları götürürlər. Öz-özlüyündə orada heç nə yoxdur. Bu boşluqdur. Deyək ki, bu otaqlardır. Onların özü insana təsir eləmir. Təsir eləyən nədir? Həmin bürcdən keçən planetlərin verdiyi enerjidir. Biz o qədər öyrənmişik ki, bürc-bürc deyirik. Yəni bizim qərb astrologiyasında yalnız günəş planetinin həmin bürclərdən keçdiyi təsir öyrənildiyinə görə bürc deyəndə günəşin təsirini nəzərdə tuturuq. Hı-hı. Amma insanlar var ki, onlar gecə doğulurlar. Günəş həmin onların doğulduğu vaxtı yer kürəsinin əks tərəfində olurlar. Onların günəşin enerjisi insana çatmır. Belə insanları bürcü oxuyanda görürlər ki, onlara uyğun gəlmir. Məsələn, mən gecə 3 radələrdə olmuşam. Mən indi ona görə sizin öz bürcünüzü oxuyanda sizə uyğun gəlməyən şeylər çoxdur. Çünki günəşin enerjisi. Amma günəşdən başqa biz bilirik ki, 7 planet var, 2 də riyazi bir nöqtə var. Yəni günəşlə ayın trayektorların kəsişmə nöqtələri var ki, orada da insanın taleyi necə deyə energetik şəkildə yığılıb qalır. Keçən həyatlarda gördüyü işlərin enerjisi yığılıb qalır və insana təsir eləyir. 9 dənə bir amildir. Üstə gələk bir də gün doğan bürc deyirlər. Yəni insan doğulan zamanı yer kürəsinin üfüqündə doğan bürc. Orada planet yoxdur, sadəcə olaraq bürc üfüqdə doğur. Bir ağ müəllimin dediyi kimi həmin o bürc doğan bürcdə hansı energetika uşağın beyninə yeriyirsə, bədəndəki hüceyrələri yönləndirirsə, o necə ki televizyonun o tarilka var, o tutur, evet, antena var. O cür onun hüceyrələri artıq həmin enerjiyə yönləndirir. Ömrün axırına kimi də o ona uyğun gələn enerjini yaxşı tutur. Deməli bu burdan bürclər budur. Bürclər onların içində gedən planetlərin enerjisindən doğur. Bəs astroloji proqnoz belədir. Qaydaq Əminə xanımın dediyi məsələyə. Astronomiya nədir, astrologiya nədir? Onları bir-birinə ayırmaq olmaz. Onda bir ortaya belə bir sual çıxır ki, fizika nədir, maşın qayırma nədir? Maşın qayırma həmin fiziki qanunlardan istifadə edərək fizika mexanikasından elmindən sonra nəm istilik enerjisindən yanmasından o maşın cədiblər sürürlər. Astroloji də astronomiyanın əsasındadır. Əgər biz astronomiyadan planetlərin hərəkətini hesablaya bilməsək, onların harada dayandığını bilməsək, hansı bürcün içində, hansı enerji çıxdığını da bilə bilmərik və onun da insanın təsirini bilə bilmərik. Ona görə də astronomiya çox vacibdir və bir planetin yox, bütün 7 planetin hamısı və 2 dənə də əlavə riyazi nöqtənin hesablanması yəni, çox vacibdir. Astrologiyada gözlə görünən olduz kimi gördüyümüz bəziləri indi Əminə xanım yanlış olmadığını təsdiq edər yəqin. Böyük qalaktikalardır biz onu ulduz kimi görürük. Və bizim görünən sferanın müşahidəsindən empirik, demək belə ki, astrologiya empirik bilikdir ya sizin təbirinizcə Allahdan gələn bilikdir. Yenə də iki cür şey var. Bizdə deduksiya var, induksiya var da. Yuxarıdan gələn üzrən bilik var. Bir var mənə deyirlər ki, bu piramidanın 4 üzü var. Mən xoş üzlərini görməmişəm. Bir də var ki, mən özüm gəzirəm bunu belə dairəsinə və baxıram ki, bunun 4 üzü var. Yəni, empirik bilik var, belə deyək, təcrübi bilik var və ilahi alınan. Siz astrologiya ilahidən gələn bilik kimi baxsa, empirik, obyektiv bilik kimi baxsa. Yəni, iki cürdə astrologiya var. Aha. Aşağıdan öyrənilən astrologiya, yəni insanlar tərəfindən aşağıdan öyrənilən. Aha. Ona görə də onlar görürlər, planetlər saat əqrəbinin əksinə hərəkət edir. Qərb astrologiyasında da qaroskopu cızanda planetlərin hərəkətini saat əqrəbinin əksinə hesablayırlar. Amma bir də var yuxarıdan. Allahdan gələn astroloji elmi müqəddəs kitab şəklində peyğəmbərlər verib gəlib. 128 min peyğəmbərdən birinə verilib. Onlar yuxarıdan baxanda görürlər ki, planetlər sağa hərəkət edir. Ved astrologiyasında da qaroskopu çəkəndə planetlərin hərəkəti sağa tərəf. Çox minnətdaram. Birinci bölüm bu cür yekunlaşdıraq. İstəyirəm qeyd edeyim ki, bizim üçüncü göz verilişi ilə birbaşa kontakt qurma imkanınız artıq var. Üçüncü göz ATV yazmaqla həm Instagramda, həm Facebook səhifəsində bizimlə ünsiyyətə girmək olur. Və ayrıca bugün mənə kostyumu təqdim edən, bizim milli brend olan, milli brend olduğu üçün daha bir təqdim edəcəm, Elatus Moda evinə təşəkkür bildirim. Bizim bu studiyanı bayram əhval-ruhiyyəsi ilə bəzəyən Edelweiss Gül Butikinə də öz minnətdarlığımı çatdırım. Radio efirlə bağlı söyləyim ki, biz üçüncü günlər, baxın, efirə çıxırıq. Dördüncü günlər səhər ATV radiosu 106.3 kanalında, 106.3 FM-də mən sizin ailənizin həkimi olaraq canlı yayında suallarınızı cavablandıram. Bunu da bir anons olaraq söyləyim. Reklam fasiləsinə ayrılaq.
Çox sağ olun. Səhər tamaşaçılar, bugün üçüncü gözümüzün baxışı bucağı davam edir. Baxış bucağı və mən Allahdan gələn, Allahın elçisinin gətirdiyi kitab Quran-ı Kərimdir və Quran-ı Kərimin haqqında bilikləri və ümumiyyətlə İslamı təmsil edən ilahiyyətçimiz Hacı Şahin buradadır. Etiraz edəmiş sizə onu soruşum. Məsələn, Qurandan bir neçə məqam and olsun bürclərə. Hatta and içir göydə və yaxud da göy ulduzlarla bəzədik, bürclərlə bəzədik şəklində fikirlər var. Sonra var amma digər tərəfdən ki, fal oxularından uzaq durun. Bu da var. Bir nevi. Nisə mən faloqlar niyə dedim? Bürc astroloji tərtib edən insanlar ox şəkilləri də görmüşəm bu astroloji kart xəritələrdə ox şəkillərini. Özüm üçün maraqlanmışam. Necə düşünürsünüz sadəcə? Quran bu məsələyə necə baxır? Lə yağləmul qeybə illallah mı deyə, yoxsa bu məsələdə biz fərqli mi yanaşaq? Buyurun. Məlumiyyətlə bürclər haqqında danışırıqsa, bürc sözünün mənası, bürc ərəb sözüdür qeyd olduğu kimi və qalaların küncündə olan xüsusi tikililər bürc adlanıb və bürclər ümumiyyətlə nəyisə üzə çıxaran anlamını daşıyır ərəb dilində və göyün gözəlliyini yəni görünən də bəli görünən üzə çıxaran. Ona görə də Quranda nəinki bürclər haqqında danışılır, Quranda bürclər surəsi var. Yəni bir surənin adı bürclər surəsidir. Eyni zamanda bürclərlə bağlı, münəccimliklə bağlı ziddiyyətli fikirlər var İslam mənbələrində. Bəzi hədislər münəccimliyə müsbət yanaşır, bəziləri isə mənfi. Burada münəccimlik deyildiyi də həm astronomiya nəzərdə tutulub, həm astrologiya nəzərdə tutulub. Və ümumiyyətlə, gələcək... Münəccim, nücum sözündən. Bəli, o dövrdə, yəni Peyğəmbərimizin dövründə münəccimlik hər iki mənanı ehtiva edib. Ona görə də münəccimlik Peyğəmbərlərin elmidir deyə belə bir hədis də var. Yəni, münəccimlik deyildiyi də çox güman ki, belə nəzərdə tutulur ki, astronomiya nəzərdə tutulub. Astrologiya isə ümumiyyətlə, empirik elm sahəsi sayılmır və yəni, mən bildiyim qədər belədir və dinimizdə də bir sıra məsələlər münəccimliklə bağlı mənfi münasibət bəslənilir. Məsələn, müsbət münasibətlə bağlı bir şəxs İmam Cəfər Sadiq əleyhissalama müraciət edir və deyir ki, mən münəccimliklə məşğul oluram və insanlar deyir, məni dindən çıxarar. İmam ona cavab verir ki, o qədər də deyil insanlar dediyi qədər, bununla məşğul ola bilərsən. Digəri isə gəlir, deyir, mən münəccimliyə aludə olmuşam və hər addım atanda ulduzlarla məsləhətləşirəm. Dedi, ged evində olan bütün kitabları yandır və bu elmi kənara qoy. Yəni ki, baxırıq ziddiyyətli bir fikir. Ümumilikdə götürdüyü də... Yəni, ifrat və təfrit olmasın. İfrat və təfritin orta həddini dinimiz qəbul edir. Yəni, bürclərin insana təsiri danılmazdır. Amma insanların həyat yolunu ulduzlar müəyyən etmir. İnsanlar seçim azadlığına malikdirlər. Ümumiyyətlə, insanlar bayaq Samir bəy də dedi, insanlar ümumiyyətlə, müsbət pozitiv yanaşmalıdırlar istənilən hadisəyə. Məsələn, Peyğəmbərimiz evdən çıxır bir döyüşə yollanır və o zaman bir nəfər birini səsləyir, deyir, ey Səyid, Səyid xoşbəxt deməkdir və Peyğəmbər buyurur ki, səfərimiz uğurlu olacaq. Yəni, ümumiyyətlə, mənfiyə yozmaq din qəbul eləmir. Tutaq ki, qara pişiyin keçməsi mənfi bir əlamətdir. Müsbətə yozmaqdır. İstənilən hadisəni müsbətə yozmaq tövsiyə olunur və bürclər məsələsi də bürclərin təsiri var, amma mütləq deyil insanın taleyinə, gələcəyinə. Aha, siz deyirsiniz, amma İslam tarixində, İslam padişahlarının, olsun bəlkə xəlifələrin də, şahların da, saraylarında şəxsi münəccimlər olub. Bir filmimizdən bir parça var, Sehirli Xalat filmindən məşhur parça var. İstəyirəm onu izləyək və görək bu günümüzlə bu məqam haradasa səsləşirmi? Buyurun. Qudretli Xan Həzrətləri! Qudretli Xan Həzrətləri! Göyün 7-ci qatında müştəri, keyvat, mürrih, utəridə və nahid ulduzları Təxt-i səltənət üçün təhlükəli vəziyyətdə asılıb qalmışlar. Kül mənim başıma, dilim söz tutmur. Mənə qarşı təhlükə var. Elədir hökmüdar. Ulduzlar göydə dəhşətli hadisələr göstərir. Ölüm, ölüm hadisəsi. Bəsdir. Təlaş etmə, ha? Bax, Süleyman Peyğəmbərdən qalmış bu tilsimdə 777 əfsin yazır. Bunlar böyük hökmüdarı. Bütün bəlalərdən hifz edər. Düşmanlarını isə tağu, vəba və ishal xəstəliklərdən müptəla edərlər.
İslam baxışına, Sulmerx padşahların baxışı tarixə doğrudan da bəllidir. Məsələn, xanım, maraqlıdır, mən siz, şəxsən sizin haqqınızda bilmək istəyirəm. Şəxsi, amma mötəbər bir münəccimin yanınızda olmağını istəyərdinizmi? Hər gününüzlə bağlı sual verə biləsiniz ona. Hər adımınızda sizə məsləhət verə bilsin. Demirəm, sizin həyatınızı tam idarə etsin, amma bir məsləhətçiyə siz olmağı hər bir insan üçün, ailə üçün və yaxud da rəhbər üçün deyək, bəlkə nə bilim. Münəccimin? Bəli. Siz özünüz istəyərdiniz şəxsi həyatınızda münəccimimiz olsun. Səmimi cavab istəyirəm sizdən. Bəzən insanlar hərəsi bir cür məni analiz edirlər kənardan. Oturub izləyəndə, hansısa bir verilişdə, birinə çılğın görsənirəm, birinə başqa cür görsənirəm. Amma mən daxilən, mən Allahdan çox qorxan bir insanım və Allahımı sevən insanım. Bəli. Allahdan başqaya da heç kimə mən güvənən insan deyiləm. Və güvəncim, inamım, hamısı, mən demişəm hər zaman efirdə ki, mən 24 saatdan ibarətdir bir günümüz. Onun 22 saatin içimdə Allahla danışıram. Mənim Allahdan başqa bu dünyada heç kimim yoxdur. Və Allahdan başqa güvəndiyim heç nə yoxdur, nə də Allah Taala özü bilər. Mən istəmirəm kimsə riqrofq eləsin, o münəccim yəni, olsun, nə olsun. Yəni istəmirsiniz ki, yox, mən sizə bir söz olar deyim. Buyurun, buyurun. Biz bayaqdan bürclərdən danışırıq, insanları o bürclərlə elə vaxt olur, analiz edirik xarakteri. Bəli, bəli. Amma tək insanda bürc o deyil. İnsanın doğulduğu bir illər var. Məsəl üçün, bəli, üzr istəyirəm, heyvanlardır da, at ili var, it ili var. Onun da burada böyük rolu var, ha. Məsəl üçün, mənimlə bir bürcdə dünyaya gələn insanlar mənim kimi xarakterdə deyillər. Bəli. İlin də burada növü var da. Məsəl üçün, bu ilin də burada böyük rolu var. Siz deməyinizə baxmayaraq ki, yox, inanmıram. Yox, mən demirəm ki, mən durum deyim ki... Və yaxud istəməzdim belə dəqiq münəccim olsun. Amma sualınızda sətir altı gələn nədir? Hı. Dəqiq mötəbər münəccim olsaydı, onunla məsləhətləşərdim demək istəyirsiniz. Mən durum deyim ki, aman, yox, mən nə baxdırmamışam, nə o... Aydın. O mümkün deyil, hamı olur. Amma yəni siz istəyərdiniz ki, mötəbər olsun amma olsun və məsləhətçi. Mən Allahdan başqa heç kimə inanmıram. Çox sağ ol. Bir sual astronoma verəcəm. Astronomumuz desin, şəxsi həyatı ilə bağlı ki, bürclərlə bağlı astronom olana qədər gənc, daha tələbəlik illərində olsun, maraqlanıb mı nə baxsa? Bir qısaca cavab verin. Hə, ya yox? 18 yaşıma qədər haradasa oxumuşam mən də hamı kimi. Sonra astronomiya ilə məşğul olmağa başladıq, yəni universitet illərindən. Artıq gördüm ki, düz gəlmir. Astronomiya, astrologiyanı təsdiqləmədi. Aha. Ona görə də artıq gördüm, yalandı, bəli. Yalan kimi başa düşdüm, yəni. Hələ də o fikirdəyəm, yəni. Çox minnətdarım. Sizin üçün düz gəlmədi. Onda səbəbi var. Düz gəlmədi, bəli. Mən dediyiniz kimi, bir dənə var günəşə əsaslanasan, bir də var 9 planetə əsaslanasan. Hamısının bir yerdə toplanıb, ümumi ortaq məxrəc çıxır. Sizin doğulduğunuz vaxt üçün. Siz sonra o bilik almamışsınız. Siz almışsınız ümumini. İmumi hamı üçün 12 yerə bölüblər. 7 milyon əhalini 12 yerə bölüblər ki, 1 milyonun taliyə verilacaq, 1 milyon taliyə. O düzgün deyil. O düzgün deyil. O fikirdə ortaq hamımız çox sağ olun. Belə çıxır ki, astrologiya deyilən anlayışa mötəbər mənbə üzərindən mühakimə yürütmək lazımdır və nə qədər çox elmi bilik alsanız, bir o qədər bu işə daha tənqidi münasibətiniz olar. Bu da alüdəçilikdən sizi qoruyar. İkinci bölümdə mən istəyirəm bürclərə inanmaq və ya inanmamaq nəyə gətirib çıxadırlar, bunu bu barədə danışaq. Bizim studiyada auditoriyamızın arasında əyləşən bir nəfər var, Carullah Mustafaoğlu. O, deməli, maraqlıdır ki, astrologiyanın konkret bir bölməsi ilə çox aktiv məşğuldur, o da nigah və kəbin məsələləri ilə. İstəyirəm ona sual verək, görək, onun baxış bucağında astrologiya birinci qısa şəkildə nə deməkdir? Və ikinci də ki, doğrudan mı nigaha girməmişdən qabaq sizin rəyinizi almaq lazımdır. Buyurun. Bugünkü mövzu çox düzgün mövzudur. Birinci bölümdə ekspertlərin rəyini mən də qulaq astım. Uşaqlardan da xəbər aldız. Onlar cavablandırdı ki, astrologiya elmi inanan da var, inanmayan da. Mən çox heyiflənirəm. Ona görə ki, bu elm elmlərin şahıdır. Nəsrəddin Tusi babamız, 12-ci əsrdə yaşayan, o deyib ki, əgər yer planetində, planetlərimiz çoxdur, yer planetində yaşayış var. Əgər sən yer planetində dostluğu, yoldaşlığı, qardaşlığı, qonşuluğu, istiqanlılığı, hətta ər-arvatlığı tapmaq, bilmək istəyirsənsə, göydə ulduzlara müraciət elə. Bu, qədimdən gəlmə bir salnamə sözdür. Mən buna inanıram və nə az, nə çox, ömrümün 85-ci ilindən, Sovet dönəmindən, 91-ci ili müstəqillikdən sonra 25 ildir bu elmdən peşəkarcasına məşğulam. Mən özümü peşəkar astroloq sayıram. Nəyə görə ki, mənim rəqibim bu sahədə yoxdur.
bugünlerim ulduz kanunlarına göre Aristotel, Yunan alimi deyip ki, elmlerin en dəqiqi dürüstü riyaziyyatdır, riyaziyyatın başı astrologiyadır. Biz başdan istifadə eləmirik bu baş tacından. Biz ancaq riyaziyyatlar, riyaziyyatçılar bugünlerim, universitet oxuyanlar var, tibb universitetinin 5 il, 6 il əzab əziyyatdan qutaranlar var, nikahda səhvə yol verirlər, astrologiyanın nə olduğunu bilmirlər. Ona görə ki... Yəni siz özü istəmək deyirsiniz ki, nikaha girməzdən əvvəl astroloji məlumatları maraqlamaq lazımdır. Allah qoysa... Yəni varmı elə misallarınız, ad çəkmədən, ad çəkmədən təbii ki? Yüzlərlə argument faktım var, məni axtarırlar, məni tanıyırlar. Bütün incəsənət işçiləri başda bizim xanımımız olmaqla... Mətanət Əsədova. Ona görə ki, Mətanət Əsədova dolça bürcüdür, su tökəndir. 2 il, 3 il bundan qabaq, mən gecə saat 2-də onun verilişinə baxdım. Ona sual verdi jurnalist ki, siz necə bir ömür gün yoldaşı arzulayırsınız? Dedi ki, fikirləşdi, dedi, özüm kimi. Deməli, ona dolça bürcü lazımdır. 100-100. Sağında tərəzi, solunda əkizlər. Əgər onu tapa bilmirsə, alternativ od ünsürlüklə nikaha girməlidir. Bütün ziyalılar mənə axtarır ki, Cərula müəllim, bu boşanmaların qarşısını alsan, sizin əqidəniz alacaq. Firudun müəllim, Səbuhi müəllim, gecə gündüz yorulublar, məni qabağa buraxıblar. Qulaqsın, maraqlı məsələ çıxır, cavab mən, bunu deyim, bu sual verməliyəm. İcazə verirsiniz, siz deyirsiniz ki, filan bürclər evlənməlidir, yox? Bəli. Bunun mənfi negatif tərəfi ola bilər ki, iki nəfər evlənib bəlkə cəmiyyətə tövbə verərdi. Baxacaqlar sizin, biləm ki, tərtib edici cədvəllər də var. Nə danışırsınız? Cədvələ baxar evlənməz, biz axı bir ailə götürürük. Yox, bugünlərim o qədər qız gəlinlərimiz var, qorxurlar ərə getməyə. Bəli. O qədər cavanlarımız var, burada, bürc rol oynayır. Ona görə ki, 4 ünsür var. 4 ünsür. 4 ünsür hamı bir-birinə münasib deyil ha. Tərslik var. Ona görə ki, o dünsürlü insanla, o dünsürlü insan şahane bir ömür yaşayır. Əgər o dünsürlü insan fil bürcü, qoç bürcü deyək ki, sağında şir, solunda oxatan. Bu hind məhəbbətinə, bugün argument faktlar söykənərəm ki, yüzlərlə ailə həyat yoldaşı yaylıq atır, onun da mahnı oxuya gedir. Burada boşanma söhbəti ola bilməz. Əgər Qoç bürcü, şir bürcü, yanımda qoç bürcü oturubdur. Onun toyunda da iştirak eləyəcəm. Geçsin, gözünü qıtsın, qoç şir oğadan evlənsin, sevməsin. 7 gün içində tanışsın. Bu 100-100 bu nikah uğurlu olur. Bəli. Əgər o dünsürlü birdən bədahətən tapa bilmirsə, o hava ünsürlüyü ilə Mətanət xanım kimi xanımla evlənməlidir. O da 51% əvəz edicidir. Qalan 6-8 bürcə, 6 bürcə, 2 dənə ünsürə ərə getmək cinayətdir. Mən bunu cinayət sayıram. Bütün boşanmaların başında bürclərin uyuşmaması durur. 7 gün içində tanış ol, evlən, mən onun garantiyasını verirəm. Baxırsan, o hansı ailəyə də, indi yaxşı ailə. 7-60 qızın içindən seçib alırıqdır. Dolça bürcü Mətanət xanım kimi qəşən bir xanımla evlən. Çox minnətdaram sizə. 20-30 dənə ailə boşanıbdır. Mənim qohumlarımdan təkcə sözümə baxmayıb. Özür istəyirəm, o cür mü ailə qurmuşsunuz, o cür mü evlən? Mən bilsəydim o vaxtı bürcüm düz gəlməyəcək, heç evlənməzdim. Bir dəqiqə. Bir dəqiqə. Xanım eşitdi. Çox sağ olun, minnətdarım. İndi bu barədə, burada nəsə saxlayacaqsınız təbii ki də. Bu barədə fikir demək istəyən var, sizin fikirlərə bağlı, həm də öz fikrinə əlavə eləsin. Buyurun, Zahid müəllim. Doğrudan da bürç var, kainatdan bizə gələn enerjilər var, bizə təsir edir, xarakterimizə, psixologiyamıza və emosiyamıza təsir edir. İnsanların da bir-birinə uyğun gəlib-gəlməməsində, ailə məsələsində sadə deyirəm bunu, ailə psixologiyasından uzun illər mən məşğul olduğum üçün bir-birinə uyğunlaşma və uyğun olmama bürclərə görə var. Bürc də, amma tək bürc deyil, bürcünlə ilin ikisinin cəbri cəminin və ortaq bir xarakteri çıxarırsan və onlar arasında buna uyğun bir-birini anlama, bir-birinə uyğunlaşma, bir-birini dərk etmə, bax bu şəkildə var. Amma ta bunu sadəcə o şəkildə çevirmək olmaz ki, bürclər uyğun gəldisə, bu tamam mütləq bu adamlar bir-birinə yarayır, yox. Bir-birinə uyğun olma və olmama, bir-birinə qarşı və ya bir-birinə sərt olma və yaxud da uyğun olma məsələsi bunu biz elmi əsasını keçmişi qəbul eləsək, indiki bu yəni falçılıq bu şəklində olan qətli demək doğru deyil deyirsiniz. O qədər qəti olmaz, aydın. Amma o qədər inkar da eləmək olmaz. Bu həqiqətdə var, amma o qədər deyil. Çox minnətdaram. Bürc deyəndə bir dənə günəşin dayandığı bürclərə görə ölçmə düzgün deyil. Mən həyat yoldaşım od bürcündənəm, mən su bürcündənəm. 20 ildir yaşayırıq. Problem də yoxdur. Nəyə görə? Çünki bir günəş bu planetlərdən biridir. Yerdə qalan 9 planetləri də nəzərə almaq lazımdır.
Bəlkə insanla doğulub ki, o insana başqa planet daha güclü təsir eləyir. Ona görə hamısını nəzərə almaq lazımdır. 9 planet. Üstəgələk, ayın özü, ay insanların ağlına təsir edən planetdir. Ayın özü 11 dənə kriteriya verir. Mən onlara baxanda evlənənlərə, tək aya görə 11 kriteriyanı hesablayıram. Ondan başqa yerdə qalan 8 planeti də hesablayıram. Orada 36 dənə kriteriyadan gəlir. Bir dənə günəşə görə demək düzgündür. Çox minnətdaram. Buyurun, buyurun. Günəş planet deyil, günəş ulduzdur. Olsun gəlir, burada planet deyəndə, planet deyəndə, əslində bu sözün adı Graha-dır. Hind astrologiyası ilə Graha deyirlər. Graha sözünün mənası nədir? İstəyir planet olsun, istəyir riyazi nöqtə olsun, nə olur olsun, insan taleyinə təsir edən obyekt. Günəş təsir eləyir. İstəyirsən o svetil olsun, rus demişdən, işıq saçan bir obyekt olsun, istəyir planet olsun, insan taleyinə təsir eləyir. Bəli, günəşlə ay ən çox təsir eləyəndir, amma obrisi planetlərdə hamısı... Ay, məsələn, real olaraq qabarmalara, okyanda çəkilmələrə təsir eləyir. Bəli, 2 gün yarımdan bir dəyişə və insanın ağlı 2 gün yarımdan bir öz fikrini dəyişir. Çox maraqlı təsir eləyir. Ola bilsin, fiziki obyektlər təsir eləyirsə, insana niyə təsir eləməsin? Bu da ayrı, yəqin gələcəkdə bir elmi tədqiqat obyekti olacaq. Amma bir sujet var. Mən sujetə istəyirəm baxaq. Sonra sizin hər üçünüzün də mənim fikirlərini almaq istəyəcəm. Söhbət nədən gedir? Bürclərə həddindən çox inanan bir adam haqqında sujetimiz var. Bürclər mövzusunda müsahibimi tapmaq çətin olmadı. ATV-nin əməkdaşı olan Dəryan Nurun insana birinci sualı hansı bürcdənsən olur? O, bürclərə inananlardandır. Çox inanıram. Uşaqlıqda marağım var. Yəni, bir neçə müddət artıq böyüyənə yaxın gördüm ki, hamı elə bürclə danışır, nə bilim, insanlar bir-birinə əlaqə yaradanda da, yəni soruşurlar bir-birini. Mənə də çox maraqlı gəldi. Harsa yeni yetməliyi dövründə başladım araşdırmağa. Hansı bürcü daha yaxşı tanıyırsan? Ən yaxşı təbii ki, öz bürcümü bilirəm. Əqrəb bürclərini bilirəm, yəni analiz edə bilirəm. Yəni tanıyıram hətta ki, bir müddət, bir 5 dəqiqə söhbətdən sonra çox olur. Hardasa deyərdim 90% tapa bilirəm ki, o mənim bürcümdəndir. Həddindən artıq döyüşkən, yəni mübariz, öz istədiyini qoparan bir bürcdür. Bürclərin həyatına təsiri varmı? Belə bir maraqlı fakt olmuşdu ki, iş görüşməsində idim və o iş mənim üçün çox önəmli idi. Artıq bir müddət sonra danışıq əsnasında qarşı tərəf məndən soruşdu ki, işə götürən, siz əqrəb bürcüsüz. Mən dedim, bəli və sağ olardılar. İkinci bir fakt da olub, həmin bu iş əsnasında, yəni çalışdığım bir şirkətdə işçilərlə söhbət əsnasında məlum oldu ki, mən onların bürclərini öyrəndim, onlar məni və onlar mənə qəti şəkildə bildirdilər ki, nə badə müdiriyyətə bildirəsən ki, sən əqrəb bürcüsən. Çünki həqiqətən də olmuş bir şeydir ki, onlar əqrəb bürcündən olan işçiləri işə götürmürdülər. İnsanlarla münasibətlərində necə? Bürclərə görə hərəkət edirsənmi? Əks olan bürc olub ki, hansı ki, o insanla ünsiyyəti kəsmişəm. Halbuki mənə çox deyiblər ki, çox yaxşı insandır, bəlkə sən tanıma şansı verəsən, amma verməmişəm. Çünki psixoloji olaraq yox deməzdim, amma əmin olmuşam ki, o əgər bu bürcdəndirsə, deməli xasiyyəti yəni, mənə əksdir. Günlük qaraskopa necə, inanırsan? İnsan istər-istəməz oxuduqca təsir altına düşür. Hətta olub ki, bəli, təsir altına düşmüşəm. Həftəlik və yaxud günlük qaraskopu izləmişəm. Məsəl üçün, deyilib ki, bu həftə o qədər də uğursuz, uğurlu alınmayacaq. Məsəl üçün, iş görüşməsinə gələcəksin, amma alınmayacaq. Yəni onu fikirləşə, həqiqətən də əlim ayağımı soyub, heç o iş görüşməsinə getməmişəm. Bəs şəxsi münasibətlərini necə? Bürclərə görə təyin edirsən? Nişanlımla deməli ilk görüşə çıxanda biz 5 dəqiqəlik söhbət elədik və sual verdik ki, sən əqrəbsən. Və mən biraz təəccübləndim. Danışıq əsasında o da dedi ki, hə, mən də əqrəbəm. Və mən biraz çəkindim, amma mənə biraz köməkliyi göstərir, haradasa niyə? Çünki mən hər hansı bir səhv hərəkət eləyəndə, nəsə bir yanlışım olanda, mən bilirəm, mən artıq ona arxayınam ki, o onun əvəzi mütləq ki, çıxacaq. Deməzdim ki, yəni, hər bir şeydə yəni, onun artıq incəliyinə varam, amma var, yəni belə bir şey mövcuddur. Yəni, bürcülərə görə xarakter analiz eləmək mümkündür. Hacı, maraqlıdır. Bu, lə iləhə illallah prinsipinə zidd deyil ki, bu cür düşüncə. Və qədər anlayışı ilə bu astrologiyanın nə kimi səsləşməsi var? Buyurun. Bəli, insan ümumiyyətlə Allaha sığınmalı, Allaha arxalanmalı və xeyir və bütün xeyirlərin mənbəyi olaraq Allahı qəbul etməlidir və həyatını bu prinsiplər əsasında qurmalıdır. İnsanın gələcəyini də onun əməlləri müəyyən edir. Düzdür, bayaq qeyd olundu, insan bir neçə dəfə dünyaya gəlir müxtəlif
varlıq müxtəlif hallarda yaşayır. Yəni dünyada yaşamadan öncə bir neçə dəfə olub. Düz bizim dinimiz bu fikri qəbul eləmir. Bir insan bir şəxsiyyət. Və ya müzakirə eləmir. Bəli, bəli. Və ya müzakirə eləmir. Bəli, bəli. Bir insan bir şəxsiyyət olaraq dəyərləndirilir. Amma ümumiyyətlə keçmişdə etdiyimiz əməllər bizim gələcəyimizə təsir göstərə bilir. Hətta bizim əcəlimiz, ömrümüzün uzanıb qısalması belə bizim əməllərimizdən asılıdır. Məsələn, hədislərdə qeyd olunur ki, yaxın qohumları ziyarət edən insanların ömürləri uzanır. Yəni əzəl ki, dində qəti bir hökum kimi qəbul olunur. Hətta ömrün müddətini belə uzadıb azalda bilirik əməllərimizlə. Yəni, insanın başına gələn bütün hadisələr Quranda qeyd olunduğu kimi onun əməllərinin bilavasitə nəticəsidir. Təbii ki, bizdən asılı olmayan amillərin bizim həyatımıza təsirini sıfıra indirə bilmərik. Yəni, bizdən asılı olmayan bir sıra amillər bizim həyatımıza təsir göstərə bilər. Amma, belə deyək, bu amilləri mütləqləşdirmək olmaz və insanı özünə inandırmağa çalışmalıyıq, insan öz əməlinə inanaraq Allaha sığınmalı və bütün müqəddəratın məhz Allahın əlində olduğu etiqadında olmalıdır. Hansı bu dərəcədə, ifrat dərəcədə hər hansı bir münasibət qurduqda bürclərə müraciət etmək, bu insanı sağlam həyatdan uzaqlaşdırır. Reklam fasiləsindən ayrılaq, üçüncü bölümdə beynimizi bu kodlardan, bu qəfəsdən necə qutaraq və qutarmaq doğrudurmu haqqında biz danışarıq. Sonda bildirim ki, üçüncü göz ATV yazmaqla həm Facebook, həm də deməli, Instagram səhifələrində bizimlə kontakt qura bilərsiniz. Reklam fasiləsindən ayrılıq. Hay səhif tamaşaçılar, üçüncü göz verişində üçüncü nəhayət yekun bölümə gəlmişik və mən biləm ki, Samir Salam, məsələn, bildiyimə görə, bürçülər, proqnozlar məsələsini əlinin dalı ilə, arxası ilə itəliyib və belə daha rahat yaşayır, eləmi Samir bəy? Sizə belə daha mı rahatdır, Allahla müsiyyətdə yaşamaq? Bəli, o cür yaşamaq, Hacının dediyi kimi, insan özünü bir çərçivəyə salır. Amma Allah Teala insanı faili muxtar yaradır, yəni azad yaradır ki, insan azad yaşasın. İnsan yəni sağı, solu, yuxarısı, aşağı bilinməyən yer kürəsində insan sərbəst formada həyatını qursun. İstəyir nazir olsun, istəyir milyarder olsun, istəyir ticarətçi olsun, istəyir zərgər olsun. Yəni öz həyatını qursun, istəyir üzr istəyirəm. Düşünməsin ki, bürclər mənə. Bəli, istəyir üzr istəyirəm, cavan qızla evlənsin, istəyir yaşlı qadınla evlənsin, istəyir xərçəng bürcünə evlənsin, istəyir iqlim bürcünə, nə bürcünə evlənsin. Yəni insan sərbəst olmalı. Amma bu cür fikirlər insanı salır bir dar çərçivəyə. Belə bir deyim var. Düzdür, o sözü Azərbaycanca bilmirəm mən. Bir nəfərə deyirlər ki, bala orada oturma, skvazinyakdır. Deyir, skvazinyakdır, deyir, onda otur, sənə işin olmaz. Yəni, psixologiyada var, yuxusuzluq yox, yuxusuzluq haqqında fikir adamı öldürür. Yəni, sözün canı nədir? O bir dənə belə bir məsələ var, deyir, müəllim girir auditoriyaya, tələbələr deyir ki, uşaqlar, bugünkü dərsimiz ayı haqqındadır, xahiş edirəm, heç kəs meymun haqqında düşünməsin. Hamı başlayır meymun haqqında düşünmək. Məsələn, müəllim bəyəb deyir ki, bürcdən bürcsüz evlənmək, Afrikada cəngəlliklər var, heç onlar ümumiyyətlə heç bilmirlər, onların Afrikadan qırağı nə var, olan cəngəllən qırağı nə var. Onlar evlənirlər də, hərəsində 10-15 dənə uşağı da olur, nə ayrılırlar. Bizim nənələrimiz babalarımızı götürür, evlənirlər, ailələr də olub, nə boşanır olub. Yəni, bugün 90% boşanmağı bürclərin üstünə yıxmaq özü bir yanlışlıqdır. Yəni, bugün boşanmanın bürclərinin heç bir şəxsi fikrimdir. Əhəmiyyəti məncə yoxdur. Yəni, insan daha çox, Hazının sözünə qayıdıram, insan daha çox özünü Allaha tərəf yönətsə, çünki Allahdan qeyri insan üçün, Allahdan başqası insan üçün daha rahat, daha açıq həyat qoymur. Hətta din seçimində belə Allah təala insanları sərbəst buraxıb ki, yəni hər bir insan sərbəstdir, fəal muxtardır. Necə istəyir insan, hansı şəraitdə ona xoşdursa, qoy insan yaşasın. Və qoy bunu da qeyd edin, belə bir söz də var, bu ilə sözümü yekunlaşdırım. Deyirlər ki, kaş həftəmizin birini bürclərin bizə vəd elədiyi kimi çoxlu pul gəliri ilə, gözəl yığıncaqlar, qonaqlıqlarla, ailədə olan rahat filan bu cür yaşayaq. Yəni, bunlar hamısı insanlara deyilən bir, necə deyim, elə bir proqnozlar ki, bunların bir, siz demişəm, bir elmi təsdiqi yoxdur, filanı yoxdur. Elə hamı üçün yazırlar ki, sən bu həftə üzvə gələn həftə çoxlu qonaqlıqlarda olacaqsən, bu həftə yaxşı olacaq. Və yaxud tamam başqa insana yazırlar. İbrahim ə.səlam bir gün, İbrahim Peyğəmbərimiz qapıdan çıxanda bir nəfər ona deyir ki, ya Rəsulullah, yaxşı gördüm səni, yuxuda belə bir yuxu görmüşəm. Necədir? İbrahim Peyğəmbər deyir ki, yaxşı olacaq. Bu insan gedir, bunun üçün pis olur yuxusu. Yəni, pis hadisələr baş verir onun üçün. Gəlir İbrahim Peyğəmbərə deyir ki, sən mənə dedin, yaxşı olacaq, mən getdim, pis oldu. İbrahim Peyğəmbər deyir ki, məndən qabaq yuxuyu kiməsə danışmışdım, deyir, nə qonşuma, deyir, nə dedi sənə, deyir, o mənə demiş ki, pis olacaq. Deyir, o pis artıq sənin beynivə ki, oturub təhtə şüur var, sən artıq
həmin gün başva hansı bir o deyir xan əzətləri falan qırğılı ölüm olacaq. O artıq xan öldü də, o xan oturduğu yerdə. O xan keçdi münəccimin idarəsinə. Çox sağ olun, minnətdaram. İstəyirəm bu bölümdə biz müzakirə eləyək görək. Həqiqətən biz öz həyatımızı ulduzların təsirindən asılı olmayaraq, əgər bu təsir həqiqətən varsa, dəyişə bilərik mi, öz həyatımıza sahibikmi? Auditoriyadan tanıdığım bir nəfərə soruşacağam. Bəs Vedik düşüncə tərzi buna nə deyir? Çünki burada orada da maraqlı, diqqətə dəyər məsələlər var. Mən ruhamsa, bədən deyiləmsə, tutaq ki. Demək ki, mən bədənimə olan təsirlərdən daha ali yaşaya bilərəm, eləmi? Baba, mən necə baxsın məsələyə? Veda biliyinin ilk ümumiyyətlə sözü, cümləsi, sən insan forması aldın və ruhu bilik axtarışlarında olmalısan. Bürclər bütün müqəddəs kitablarda, Vedalarda Veda astrologiyası var, Jyotish deyilir. Və orada siz baxsanız, həqiqi astroloq, Şahin müəllim mənim sözümü təsdiq edir, astroloqçu, deyir, həqiqi Veda astroloqu mütləq Allah fədaisi olmalıdır. Yəni, elə belə ola bilər, çox savadlı astroloq olsun, nə. Bir də orada həkimi deyirlər, ümumiyyətlə deyirlər, mütləq həkim də Allah fədaisi olmalıdır. Yəni, həkim də Allah fədaisi olmalıdır, bəli, astroloq. Bəli, bu çox vacibdir, çünki astroloq da hər hansı bir elmi, bu elmlər var. Biz nəbüsləri, yəni, biraz çox da savadlı söhbət olmaz ki, göydə heç nəyin olmadığını, biz tam elə evimizdə fırlanmağımızı deməyimiz. Amma ruh olmaq ehtibarilə bu bədəndən biz Allaha eşqə çatmaq üçün astroloq ora yönətməlidir. Hətta o oxuyursa da müəyyən təsirləri görür və düz də deyirsə, ona Allaha olan gedişini təmin eləməlidir, bu məhəbbətə yetişdirməlidir. Və Vedalarda bu var. Yəni, insan çox da bağlanmamalı. İnsan sadəcə çox bu bilikliyi bilərək, məqsəddən necə ki, o snayper güllə atır, məqsədi hətta nəfəsini də şeyləyib. Bizim məqsədimiz Allah Təalanın dərcah olmalıdır. Allahın yanı olmalıdır. Və bu biliklər ancaq o cür dərcah götürüb istifadə edə bilərik ki, o yolda bizə kömək olsun, mayın olmasın və ona məhəbbətə yetişir. Yəni, əks halda biz insan həyatının mənasını itirmiş oluruq. Yəni, tutaq ki, mənə təhlükə gözləyir deyirsə, həmin o bəli. Allah fədaisi olan astroloq, mən deyim ki, əziz Allahım, mənə bu təhlükədən sən qutar deyibən, münasibətimi, ünsiyyətimi bərpa eləyim, ruh olaraq Allahım. Həm bu cür demək olar, həm də ümumiyyətlə təhlükə gözləyirsə, hətta bunu real məntiqlə də bilirsənsə, bu bir şansdır ki, Allah olan bağlılığı, məhəbbəti tam onun qabağında təslim olursan, olur. Mən səndim, mən özüm sərbəst deyiləm. Aşa bilmədiyim. Məsələ səndir, qoy sən deyən olsun. Bəli. Elə bu lazımdır. Onsuz da günlərin bir günü astrologiyasız, ruh bu bədəni tərk eləməlidir. 3 yaşında mı, 70 yaşında mı? Əsas məqsəd ruhun realizasiyasıdır. Allaha olan eşqinin əldə edilməsidir. Və bu çox mühümdür. Çox minnətdaram. Mən istəyirəm bir məsələ, bir filmdən parça da təqdim edeyim. Çünki bugün dünyada sizə elə gəlmirmi ki, bizi bu astrologiya adı altında, halbuki həqiqə astrologiya var, amma ayrı, və yaxud da başqa falçılıq adı altında, hekstasensorik adı altında və digər adlar altında bizim beynimizi bayaq, acaba bu arada dedi, idarə etmək istəyirlər. Bəlkə belə bir düşüncə haqqında da düşünək. Bir baxaq filmdən fragmentə xahiş edəm. Rəm yatıram, bala baxıram. Rəm yatıram, bala baxıram. Halçı baba, bir rəm at görək, həkim baba indi haradadır? Həkim baba, fülfilə fülfilin, əsunçı rəmmə olam, bilin. Ulduzları seyreyleyen, feleklerin sırrın bilen, hükmün bilen, ayin, ilin, asın çıran mağlan, bilin. Yahu! Yahu! Yavrum, de görüm bu saat hekim baba hardadır. Fu, fu, aha. Hekim baba. Ay yavrum.
Təbii biz bu filmdə yalnız o məqamı xatırlatmaq istəyirik. Onun ardı da var, bilirsiniz, orada fırıldaq və psixoloji təlqin metodları ilə mətanətin də yerini öyrənir. Özləri məhbəsə saldırdığı qəhrəmanların yerini də özü göstərir. Hamısı təlqin üzərində qurulur. Yəni, mənim əsas arzum nə idi bu verilişdə? İstəyirəm, üçüncü bölmə sizdən bu məsləhətlər alım ki, bu təlqinlərdən necə qurtulaq? Nə bilək ki, bu təlqindir, yoxsa həqiqi elmdir? Hər birinizdən ayrı-ayrı, mən sizlərlə söz verəcəm, çarpaz şəkildə gedərək. Mən istəyirəm, hər birinizdən bu düsturu, bir resepti alaq. Necə eləyək ki, biz təlqinlə həqiqi proqnozu ayıra bilək və ümumiyyətlə, bunun üçün bəlkə radikal yanaşaq, heç bir proqnoza inanmayaq. Buyurun, Sami Bey. Onu qeyd edeyim ki, insan üçün, yəni özümüzü nəzər, bizim hal-hazırda maddənin içindəyik də, ruhumuz cismin içində. Bizim üçün ən təhlükəli məsələ, belə deyil, ölümdür. Məsələn, biri dünyasında yaşayanlar deyirik ki, yəni ruh olduğumu bilsəm təhlükəli deyil təbii ki. Necə? Ruh olduğumu bilərəmsə. Yox, yəni sözümün cavabıdır ki, maddi həyatda ki yaşayırıq. Yəni ölüm biraz faciəvi məsələdir insanlar üçün. Kimsə dünyasında yaşayır, hamı kədərlənir. Yəni və Allah Taala'nın qüdrəti var ki, hər bir insana öldüyü günü düşün qabağına. Ki, sən falan gün öləcəksən. Yəni təsəvvür edin ki, insan qabağına öldüyü günü bilir. İnsan nə halda qalar? Hazırlaşar da heç olmasa. Yox, hazırlaşmaz. İnsanın bütün fikir, insan bütün həyatı qoyar qırağa, ailəni, işi, gücü, qohumu, ağrabəni, atanı, ananı, cəmiyyəti qoyar qırağa, oturar ancaq öldüyü günü fikirləşər. Ki, mənim ölüm günüm gəlir. Oyun pozular da. Əhsən. Yəni sözün canı budur ki, bu təhlükədən ki, bu deyirə səni kimsə deyirə səni təhlükə gözləyir. Yəni bu təhlükənin qabaqca məsləhət olsaydı, ya Allah Taala da insanın başına gələ biləcək hadisələri bilir. Ki, insanın başına müharibəyə getsə, hansı hadisələr başına gələ bilər, dağa çıxsa, hansı hadisələr başına gələ bilər, nə bilim, gölə getsə, dənizə gedib üzsə, hansı hadisələr, bu hadisələri insanlara qabaqcan deməklə, insanların bütün əlini qolunu belə deyir, lord edir, siz sındırırıq biz. Əgər hər bir insan, istər münəccim olsun, istər lab adi qonşu olsun, istənilən insana müsbət bir fikir deyirsə, tutalım, ay qonşu, gedirəm Bakıya, bir işim var, nə deyirsən, Allah xeyir versin, insan getsin o işini dalayacaq. Çox minnətdarım, onda Zahid müəllimə alaq fikir. Mənim də qəti fikrim var ki, bu astroloji proqnozlara uymamaq lazımdır. Çünki mən dedim ki, əslində bunun elmi o zaman silinib gedib, bunun bu dəqiqə təmiz hesablaması yoxdur ki. Hansı astroloji? Yəni, dövrü mətbuatda çıxan, ümumiyyətlə insanlara yönələn mi? İnsanlara yönələn, dövrü mətbuatda çıxan, ondan sonra nə bilim, bəzi kitablarda nə gəldi yazırlar, satmaq üçün kitablar. Bunları alüdə olmasınlar, bunu yəni insan həyatını o yönətmir, onu heç nə vermir. Sadəcə ili və bürcün xarakterində insan bəlli bir şeyləri bir özü üçün araşdıra bilər. Qaldı, getdi, qalan həyatını özü yönətməlidir, özü onu necə deyirlər, yaşamalıdır. Çox minnətdaram. Ən əsas fikirlərinizi istəyirəm, alam. Buyurun, Əminə xanım, buyurun. Bayaq xanım özünü inandırıb, deyir, əqrəb bürcüyəm. Əqrəb bürcündə bütün xüsusiyyətlərini özündə daşıyır, inanır. Belə deyərəm, əqrəb bürcü noyabr ayındadır. Bu ayda həmin o bürc dünyada maksimum uzaqlıqda yerləşir. Bunun bizə necə təsir ola bilər? İkincisi, Əqrəb bürcünün iki ən bir-birinə yaxın ulduzu var, alfa və sigma ulduzu. Bu ulduzlar bir-birinə 1277 işıq ili məsafəsində yerləşir. Bizdən məsafəsinə hələ demirəm, bir-birindən məsafəsində deyirəm ki, bir işıq ili də 10 trilyon kilometrə bərabərdir. İşığın bir ilə getdiyi yol, işıq sürəti ilə. Bəli. Ona görə də, yəni dərindən oturub düşünsələr, görərlər ki, bu ulduzun necə təsir ola bilər buna? Haydi, yəni siz düşünürsünüz ki, elmi yanaşsınlar və təsirlər olmasın. Elmi yanaşsınlar, təsirlərdən qurtulsunlar. Maraqlıdır. Mətanət xanım, buyurun, şəxsi fikrinizi deyin. Biraz ağıllı olaq, ağıllı fikirləşək, içdən düşünək. Yeri göyü xəlq eləyən Allahımız var. Allahdan öncə nə isə insan deyib, nə isə bilən insanlar ömrü boyu əziyyət çəkəcəklər. Olmaz. Allah var, Allahın yaratdığı Quran var və mənim inamım, güvəncim, hər tərəfli. Mənim Allahım. Çox minnətdarım. Və bir faktı qeyd eləməliyəm. Özümə borç bilirəm, bu səmimiyyət olar. Şahin bəy, Şahin Cəfərova, mən özüm haqqında doğum tariximi dəqiqləşdirməklə bir yoxlamaq üçün məlumatlar yığ demişəm. Sağ olsun, mənim üçün bir xəritə tərtib elədi. Düzdür, mən onun üzərində həyatımı qurmuram. Çünki mənim yanaşmam biraz fərqli bir məsələyə. Mən özümü ruh sayıram, bədənə təsirlərdən həmişə azad olmaq istəyirəm. Amma Şahin bəy maraqlı, çox dəqiq mənə və bir neçə dostuma dəqiq məlumatlar deyib. Çox maraqlı gəlib mənə. Ona görə Şahin bəyin fikrini alaq, Şahin Cəfərovun fikrini alaq. Şahin bəy, hansı halda biz mötəbər mənbəyə söykənmiş oluruq? Hər qapıya gedib astrologiya xəritəsi mi tərtib elətdirək?
Necə baxırsınız məsələyə? Və bu dövrü mətbuatdakı məlumatları silək tullayaq bəlkə, yoxsa qəbul edəyək? Bilirsiniz, bu Hindistanda belə də astrologiyasını öyrənmək üçün 5 il onun bazasını öyrənirlər, 7 il praktika edirlər, 12 ildən sonra deyirlər ki, sən astrologiyaya başlaya bilərsən, başlangıc astroloq sayılır o. Necə eləyə astrologiyaya inanmaq, inanmayaq? İnsan həyatının məqsədi Allaha qovuşmaq, yəni öz ruhdur, Allaha qovuşmaq və öz xoşbəxtliyini əbədi təmin eləməkdir. Bu yolda bədən bizə bir vəsait kimi verilib. Çünki ruh özü fiziki hərəkət görə bilmir deyənə, bədən vasitəsilə bu işləri görür. Amma bədən əzab çəkəndə onun ruhi fəaliyyətinə çox manisli törədir. Ona görə bu elmlər yaranıb ki, insan müxtəlif elmlərdən istifadə edərək bədəninə komfort yaratsın ki, o bədənin əzabları olmasın, ona şərait yaransın ki, Allaha xidmət eləyə bilsin. Bədənin dərdini çəkmədən ruhu ilə məşğul olsun, elə aydınlar. Həm astrologiyada, həm də digər elmləri, fizikada, riyaziyyatda istənilən elm bədənə xidmət edir. Yekun sözü hazır sizə verək. Necə eləyək bu təlqinlərdən qurtulaq? Bəlkə Allahın adlarını təkrar eləyək, səhər durandan başlayaq, üzüm-üzüm eləyək axşama qədər ki, başqa informasiya beynimizə girməsin. Allahı yad etməklə qəlblər aram olur. Quranda belə bir ayə var. Yəni, insan ən sıxıntılı anında Allaha arxalanarsa, Həzrəti Yusuf kimi Allah onu quyunun dibindən çıxarıb xilas edər və Həzrəti İbrahimin Allaha söykənməsi. Bunlar hamısı rəmzi mənada müəyyən həqiqətləri çatdırır bizə bu hekayələr, Quran hekayələri. O da daxil olur, o da onu yandırmır. Yəni, bu inamın gücüdür. Ümumiyyətlə, biz imkan verməməliyik ki, fikrimizi idarə etsinlər. Manipulasiyaya məruz qalmamalıyıq. Bu, zəif insanların xüsusiyyətidir. Və mən düşünürəm ki, bugünkü gündə bu vasitələrlə çox istifadə olunur insanlardan, insanların zəif cəhətindən. Mən sizinə təklif eləyəm, məsələn, bütün insanlar ulduzlarla mı maraqlanmalıdır, həyatın onun əsasında qurmalıdır mı? Ümumiyyətlə, bəli, məndən öncə qeyd olunduq kimi, elm sahəsi kimi mütəxəssislər istənilən sahə ilə məşğul ola bilər. Amma biz həyatımızı nəyə əsasən qurmalıyıq? Ağlımıza əsasən, ağlımızın hökmlərinə əsasən, rasional düşüncəyə söykənərək və Allahın qoyduğu qaydalarla yaşayarıqsa... Allah mərkəzçi yaşayaq. Bəli, bəli, belə yaşayaq. Amma ki, yəni bundan əlavə hansısa bir vasitələrə, təbii ki, elmlərə ehtiyacımız var. Yəni biz Allaha arxalanıb yaşayaq dedikdə bu nəzərdə tutulmur ki, biz müxtəlif elmlərdən imtina edək. Amma ulduzların proqnozları, addım başı bunlarla maraqlanmaq, belə deyək, müəyyən bir fikri asıllıq deməkdir və hansısa bir zənciri boyuna asmaq deməkdir. Din isə bizi zəncirlərdən azad etmək üçün göndərilib. Sizin dediyiniz la ilahə illallahın da əsas mahiyyəti bu. La ilahə, yoxdur ilah. Yoxdur ilah. Yəni Allahdan başqadan hər bir şeydən azad olunaraq yaşamalıyıq və Quranda da Allah bürclərə and içir, bürclərin gözəlliyi haqqında danışır. Öz qüdrət nişanəsi olaraq bunu vurğulayır. Görün, neçə işıqlı məsafələrdə nə kahkaşanlar qurmuşam. Bəli, əslində diqqəti özünə yönəltmək üçün, yəni insanın Allaha diqqət etməsi üçün bürclər haqqında da, göyün quruluşu haqqında da Quranda danışılır. Yəni bu Allahın qüdrət nişanəsi olaraq dəyərləndirilə bilər. Ruh əbədi, oyaq və sakitsə, deməli beyindəki alfa dalğalar ruhun dalğaları kimi məntiqlə sayıla bilər, elmi məntiqlə laf götürsək. Ona görə ruhi əsas varsa, biz də belə götürək, elmə cəhətdən baxmasaq da, ruhi əsas varsa da onun dalğası alfa ritmdir. Və bu mənada xüsusi bir melodiya, xüsusi bir fleyta səsi seçmişik ki, o bizi həmin o alfa ritmə köylüyür. Bir dəqiqə bu nümunə üçün bu alfa ritmin ağuşuna girək və özümüzü biraz rahat şəkildə o dalğalara buraxaq. Bunun üçün onurğamızı dik saxlayaq. Bədənimizdə enerjimiz, qanımız düzgün axsın, dik saxlayaq, söykənməyək. Göz qapaqlarımızı sərbət buraxaq ki, işığın elektrik siqnallarının tezliyi çox yüksəkdir. Bizə 8-14 Hz tezliyi lazımdır. Ona görə qulağımızla dinləyək. Çünki yalnız eşitməklə bu tezliyi əldə eləmək olar. Bir dəqiqə özümüzə vaxt verək. Buyurun, gözlərimizi yumuruq. Onurğamız deyik, çiyinlər boş, mümkün qədər. Və qulaqlarımız melodiyada. Hər kəs gözünü yumsun.
Qayıdaq studiyaya, çox sağ olun. Bu bir nümunə idi. Ola bilsin, kimisə xəyaldan ayırdım, kimisə hansı səyahətdən ayırdım və ya kimisə əksinə canını qutarmış oldum. Bu bir nümunə idi, sadəcə alfa-ritm nümunəsi, müxtəlif bu nümunə tapa bilərsiniz. Çox sağ olun. Mən düşünürəm ki, bu da təlqinlərdən azad olmaq vasitələrdən biridir. Və sonda, halbuki hər bir ekspertimizə təşrif buyurub gəldiklərinə görə minnətdar olmaq şərti ilə bir daha bu yeni ilimizi təbrik edeyim. Və sonda istəyirəm bir daha mənə bu geyimi təqdim edən, kostyum təqdim edən Elatus Moda evinə, bir də studiyamızı sevgi ilə bəzəyən Edelweiss Gül Butiqinə öz xüsusi təşəkkürümü bildirim. Ayrıca 3-cü göz ATV yazmaqla həm Facebook, həm Instagramda bizi tapa bilərsiniz, ünsiyyət qura bilərsiniz. Telefon nömrəmiz də gedir bizim əlaqə yaratmaq üçün, bunu da ekrandan götürə bilərsiniz. Sonda söyləyim ki, yeni ildə, 2017-ci ildə hər birimizə ən böyük şadlıq xəbərini, Qarabağımızın geri qayıtmaq xəbərini arzulayıram. Qoy bizim ən gözəl proqnozumuz bu olsun. Qoy ulduzlar da bizə bunu vəd eləsin. Qoy Allahımızdan da bu dəstəyi alaq. Xoşbəxt və sağlam olun yeni ildə. Sağ olun.